Oktyabrın 7-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Tərtərdə süd emalı zavodunun açılışında iştirak edib. Prezident İlham Əliyevə məlumat verilib ki, Gilan Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən Tərtər rayonunun Buruc kəndində inşa edilən süd emalı zavodunun tikintisi rayonda sahibkarlığın inkişafına dəstək olmaqla yanaşı, süd məhsullarının müasir tələblərə uyğun keyfiyyətli istehsalı sayəsində növbəti addım olacaq. Ümumi ərazisi 1,5 hektar olan zavodun qapalı sayəsi 4,4 min kvadrat metrdir. Beynəlxalq standartlara cavab verən avadanlıqla təchiz olunmuş müəssisənin fasiləsiz elektrik enerjisi ilə təmin edilməsi üçün ərazidə transformator quraşdırılıb. Prezident İlham Əliyev zavodu işə salıb. Müəssisənin fəaliyyəti ilə tanış olan dövlətimizin başçısına Gilan Holdingin İdarə Heyətinin sədri Cəmil Muradov məlumat verib ki, sutkalıq emal gücü 20 ton olan zavoda süd Tərtərin müxtəlif kəndlərindən gətirilir. Ətraf kəndlərdə 5 süd toplama məntəqəsi təşkil edilib. Məntəqələr soyuducu və mobil generatorlarla təchiz edilib. Satış şəbəkəsi, müasir tələblərə cavab verən laboratoriyası və digər xidməti bölmələri olan zavodun istehsal sahəsində 50, süd toplama məntəqələrində 20, satış şəbəkəsində isə 30 nəfər işləyir. Zavodun istehsal bölməsində müxtəlif çeşiddə inək və qoyun pendirləri, qatıq, doğğa, ayran, kəsmik və digər ağartı məhsulları istehsal edilir. Müəssisədə pendir istehsalı avtomatlaşdırılmış qaydada həyata keçirilir. Bu məhsulların hər biri burada yaradılan ayrı-ayrı sexlərdə gigiyenik qaydalara uyğun olaraq hazırlanır. Hər bir məhsul laboratoriyada müvafiq yoxlamalardan keçir. Dövlətimizin başçısı burada nümayiş etdirilən hazır məhsulların nümunələrinə baxıb. Hazır məhsullar laborator müayinədən keçdikdən sonra xüsusi anbarlara və soyuducu depoya yığılır. Yaxın gələcəkdə zavodda istehsal edilən məhsulların çeşidinin daha da artırılması nəzərdə tutulur. Prezident İlham Əliyev tapşırıq və tövsiyələrini verib.